Kiyev hakimiyyəti Minsk razılaşmalarını icra etməyə hazırlaşmır. Bunu Rusiya Prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının növbədən kənar təcil iclasında bildirib. Rusiya Prezidenti həmçinin deyib ki, Ukrayna NATO'ya qəbul olunarsa, Rusiya üçün təhlükələr dəfələrlə artacaq. Если Россия столкнется с такой угрозой, как принятие Украины, NATO'nun yaradılması ilə bağlı müqavilənin 5-ci maddəsi var və orada aydın göstərilir ki, alyansın hər hansı üzvü təcavüzə məruz qalarsa, bütün NATO ölkələri o ölkənin tərəfində yer alır. Rəsmi Kiyev Krımı geri almağa çalışacaq, çünki onlar həmin ərazini Rusiya daxilində tanımırlar və Ukrayna NATO'ya qəbul olunarsa, alyans bu məsələdə də Kiyevin yanında yer alacaq. Birləşmiş Ştatlar təhlükəsizliyin bölünməzliyi prinsipindən yan keçməyə cəhd edir. Bunu isə Təhlükəsizlik Şurasının növbədən kənar iclasında Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bəyan edib. Lavrov bildirib ki, Qərb bəzi mühüm məqamları aradan qaldırmaqla Rusiyanın təhlükəsizlik təkliflərini qiymətləndirmir. Rusiyanın Xarici Siyasət İdarəsinin rəhbəri bütün bunlara baxmayaraq təhlükəsizliklə bağlı Qərblə diyaloqda irəliləyişin olduğunu açıqlayıb. Sergey Lavrov fevralın 24-də Cenevrədə Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinkenlə görüşəcəyini deyib. Bu arada Rusiya Müdafiə Nazirliyi Rostov regionunda sərhədi keçən Ukrayna Kəşfiyyat Diversiya qrupunun zərərsizləşdirildiyini açıqlayıb. Nazirliyin Cənub Hərbi Dairəsinin yaydığı məlumata görə atışmada 5 Ukrayna hərbiçisi qətlə yetirilib, onlara məxsus 2 piyada döyüş maşını məhv edilib. Məlumatı təkzib edən Ukrayna Müdafiə Nazirliyi isə Rostov regionunda Ukraynalı hərbiçilərin olmadığını açıqlayıb. İlkin Cəlilzadə, ASTV Xəbər.